Kaş bütün övladlar atalarının, analarının sağ ikən, valideynlərinin sağ ikən hörmət və ehtiramını qoruyub saxlaya bilsin. Uca Rəbbimiz وَلَا تَقُلْ لَهُمَا اُفْ وَلَا تَنْحَرْهُمَا Atana, anana uf belə demə, səsini ona qaldırma deyə bizə əmr etmiş. Amma çox əfsuslar, bəzi insanlar neymət əlində ikən o qədər onun qədrini bilmir, o qədər onu dəyərləndirmir, qiymətləndirmir. Neymət əlindən getdikdə, sonra ona dəyər qiymət verməyə başlayır. Cavanlıq bir neymətdir. Cavanlardan soruşsan, nə qədər gözəl sözlə onları sənə ifadə etmiş olsa, tam dürüst, net olaraq ifadə edə bilməz. Amma bir yaşlı insandan cavanlığın necə neymət olduğunu soruşsaq, o neymət əlindən çıxdığına görə onu daha dolğun, daha mükəmməl bir formada bizə izah etmiş ola bilər. Və həmçinin ata-ana elə bir neymətdir ki, mən demirəm sizlər, bizlər ehtiramını saxlamırıq. Allah bizi ağvalideynlərdən qərar verməsin. Daima atalarımızın, analarımızın hörmətini saxlayaraq, onların ehtiramını da qoruyaraq, onlara daima xidmət etməyi hər birimizə nəsib eləsin. Amma ata-ana dünyasını dəyişəndən sonra övlad onun yoxluğunu hiss eləyir. Bəzən kaş atam-anam sağ olaydı, yataqda olaydı, nəfəsi gedib gəliydi, amma olaydı. Bəzən kaşlar fayda vermir.